olar və bizə tamaşa suallarıdır, onlar fikirlər var, rəylər var. Burada istirəm onlarda səsi. Buyurun. Atilla adlı izləyicimiz yazır ki: Hər dəfə mənə elə gəlir ki, Cəndərbəy mənim ürəyimi oxuyub danışır. Bu hörmət və sevgi ilə yanaşıram bu vətənpərvər insana. Günlara əleyva siz salamdır Cəndərbəy. Bir izləyicimiz də yazır ki altay turan siyasətdə yorulmaz insan vətən uğrunda döyüşmək hər bir insanın həyatının ən ali məqsədidir. Yaşasın qandarlar və Aslan Vəliyev də sizə sağlamlıq yazır ki, bütün Qarabağ nə zaman Azərbaycanın nəzarətinə keçəcək və ruslar nə vaxt rusların əvoz çıxara biləcək buradan. Ə, onlara ilk öncə deyim ki, rus deməyin. Çünki rusiyalı əskirlərinin yüzdə bu gün Qarabağda olan əskirlərinin yüzdə 70-i 80-i türk öcənlididir. Rusiyanın əskərləri deyə bilərsiniz. E, və eyni zamanda onu da deyim ki, Qarabağ bu gün nəinki Qarabağ, hətta Zəngəzur başdan başa Azərbaycan nəzarətindədir. Hmm. Bunu heç kim şüpheləməsin. E, biz nəzarəti sadəcə olaraq e, necə ki, bu gün Kəlbəcərdə yerləşməmişik. Hmm. Əskərimiz var, amma insan yaşayışını təmin etmişik və digər bölgələr Ağdam, Cəbrayıl, Zəngilan, Qubadlı, Laçın. Qayıdışımız mərhələsi həyata keçdikcə mən hesab edirəm ki, ola bilsin ki, e, nə inc ola bilsin. Mən bunu daha çox gerçək görürürəm ki, biz Kəlbəcərə qayıtmadan, yəni yaşayış məskən məskünləşmədən biz Xan kəndində məskünləşəcəyik. Bizim bu gün Problemimiz e, biraz qarışıq qaranlıq görünür, tam aydın görünmür. Xan kəndində məskunlaşmamağımız düşüncəsidir. Mən hesab edirəm ki, orada daha çox məskunlaşma şansımız var. Bunu Erməni Haydut dövləti edəcək. Onun hava darları buna daha çox sürətləndirəcək. Biz də rahatsa öz dər ki, millətimizin tarixi ərazilərində tarixi ə imkanlarını dəyərləndirməsinə də ki, imkan yaradacaq və burada da prosesin iştirakçıları olacaq. Bizə Türkiyədən bir izləyicimiz yazır Fati Özdəmir. Can Azərbaycanımıza salam olsun. Türkiyədən biz də burda Türkiyəli qardaşlarımıza salam göndəririk. Çox sağ olun bizi izlədiyiniz üçün. Bir izləyicimiz İrat Türkan Mal Said də yazır ki, candar bə fikirləri İngilis bayrağı kimidir. Verə ver düşdü yazıp E, Sarı Müsennevə yazır ki, Erdoğan Türk dünyasının ağsaq qaldır. E, Müslümanların Allahdan sonra dayıdır. Allah Erdoğan'ı da prezidentimizi də qorusun. Bir zərcimiz yazır ki, bir neçə gün bundan öncə Ermənistanın müdafiə naziri Xanqədəninə səfər edib, buna münasibətiniz necədir? Buna müddətimiz münasibət qoydu. Birincisi dəhlizdə nəzarəti götürdü. Hı. Eyni zamanda artıq birlə atı... bağlandı lazım da. Bu ciddi siqnaldır. Atı... Bəli. Demə yəni, bağlaya bilərik, yəni bizə yəni, Danışmaq şey olarsa. Yəni, Boğazın üz üzə bilərik anlaşışıdır. Və təbii ki Ermənistan müdafiə naziri yoxdur. Ermən adında Rusiyanın və Birləşmiş güclərin bir dənə əskəri birliyi var ki, onun da başında vartan durur, Karapet yandırır. O gedir, bu gəlir, onu götürürlər, bunu gətirirlər və təbii ki biz Moskvada, Tehran'da, Fransiyada, Amerikada sözümüzü layiqincə deyəcəyik çünki bu bölgənin sahibləri bizik. Bizə də bu bölgədə özlərin əli çatmadığı halda bu zontlarla təsir etməsinlər. Səlim Hüseynov yazır ki, məmurlar xalqı incidir, haqqını yeyir, xalqı zülmdir. Xalqı prezidentə qarşı qoymaq üçün edirlər. Millər prezidentimizi müdafiə etməlidir. Altay turanda sizə salamlar yazır ki, eş olsun canlar bə. Biz izləyicimiz yazır ki, ölkədə qarşılıq olsa, düşmən dəyirmanına su tökmüş olarıq. Xalq ə, haqqını müdafiə etməlidir, amma prezidentimiz müdafiə etməlidir. Yəni qarşılıq qarşılıqla yenidən torpaqlarımızı, yeni qarşılıq torpaqlarımızı itirmək deməkdir. Bir izləyicimiz də yazır ki, soruşur ki, Muradovun yenidən E, Xanqad nə səfər etməsin məqsədi nədir? Belə bir, -bir sual danlayıb. Bu Muradov təbi ki, Rusiyanın bir əskəridir. Bir müddət Qarabağda qalıb və biraz da görünür ki, Muradov o birsi əskərlərdən fərqli olaraq bir xalqla işləməyi də görünür bacarır. Bir çox oyunlara görünür girməyi də bacarır ə görən Ermənlər arasında Arutyunyanlar və digər Ermənlərlə də özəl bir ilişki qurub. Bunu da Rusiya kəşfiyyatı bilir. Bəzi dəki danışıqları onun üzərindən həyata keçirirlər. Bu Erməni ə, Rus Ermən Arutyunyan Rus və Arutyunyan ilişkilərinə dayanan bir məsələyə oxşuyur və eyni zamanda bəzən düşünürlər ki, Arutyunyan bu Muradovun bəzi fikirləri Azərbaycan dövləti də biləcək. danışıqların formatını Azərbaycan dövlətinin də bilməsini, yəni Muradov zərrindən ehtimal eləyirlər. Mən də düşünürəm ki, bu ehtimal böyükdür. Biraz da həm də Muradovun gəlməsi, həm də etimat söhbətləri kimi dəyərləndirilə bilər. Amma qaldı ki, orada bu gün e, istənilən bir demək ki proses e, baş verəcək qarşıdurma e, daha çox rusiyanə ləhnədir. Rusiya bunu istəyirsəcə alacaq. Heydər. Aylansa izləyicimiz siz salamlayır. Candır Cahandar Paşa siz salamlayıram. Bəli hazır. Candır ağ Azərbaycanlı. Altay Turan izləyicimiz yazır ki eşq olsun general. Sən niyə general? O gün elidi. Ha hə, elədir. 100%. <gülüyor> <gülüyor> Ola bilər. Azərbaycanımızın günəydə olan insanlarımız müraciətini nəcə nədənsə mail edirlər. Ha elə də general <laughs> sözləşdirsəniz bilin ki, günəydə yazırlar. <laughs> e, e. Mələk vəfa izləyicimiz yazır ki, Rusiya niyə Qarabağ'ı tərk etmir? Rusiya 3-cü Qarabağ müharibəsini istəyir. Belə bir sual yazdı izləyicimiz. <laughs> Mən sizə bir şey deyim. Müharibəni əslində biz istəmirik amma ən çox bizə sərf eləyir. Kim də bu müharibəni eləmə istirsə, gəlsin. Biz qan tökülməsini istəmirik. İstəy düşmən olsun, istəy kim olur olsun, amma bunu istəyən varsa meydanə çıxsın. Bir izləyicimiz yazdı ki, Təlimə Mahmuda Ermənilərdən alacağı var imiş, ona görə Muradov gəlib Xancəndənə. Eee, bir izləyicimiz yazır ki, Qəribə Xancanova Nə qədər ki Türkiyə yanımızdadır. İnanaraq ki biz də bu e, rus başlardan səbirlə zaman-zaman qurtaracağıq. Erdoğan hər şeyi bilir və bu müharibə zamanında daha çox şeyi özü də mühənnəlləştirdi. E, mehman adı izləyicimiz yazır ki, sizcə Azərbaycan silahlı qüvvələri Laçın yolunu bağlayarsa nəticəsi nə ola bilər? Bu e, dəhrizi bağlayarsa Artıq ordakı silahlı qüvvələrin tərsilə olunması bizim üzərimizə düşər. Orda olan vətəndaşlarımızın hüquq və vəzifətliklərinin təminatı da bizim üzərimizə düşər. Cinayətkar elementlər də həbsxanalara düşər. Aydındır. Birizləşimiz yazır ki, Ermənistanda baş verən etiraz aksiyaları sülhə ənası bir ziyan vura bilərmi? Biraz. Mən yenə deyirəm, bu biz sülhə niyə meylliyik bu qədər? Apə Erməniyə lazımdır. Suyun gezishdirilməsi. İrançıbəy bu bizə xeyirdi. Bax bizim quruculuq işlərimiz gedir. Gedir. Biz e, o, o bölcənin mayınlardan təmizliyirik, yollar açırıq, işlərimiz aparırıqmı? Bizə təkçişan Azərbaycanda bilirsən nədir? Cabirbəy. Burdakı Azərbaycandakı bu quldurlar var, onları təmizləmək. Bu quldurları təmizləyəyə Yeravanda Erməni qalmayacaq heki. Bu quldurlar da əslində olaraq məsələn Tehran Şehanı bizim sınırlara yerləşdirmişdi. Niyə? Əportaqı quldurların arxeyində ki, buranı qarışdıracaqlar. Hmm. Biz bunları sıfırlayanda Tehran birdə bura qoşun gətirərmi? Bu cətlər də iflas olanda. Bəli. Amma o burdakilər də türküdür də, qorxaq qorxaqdırlar. Amma biz artıq onları tanıyırıq axı, kim kimdir. Rus başları bilmirik kim kimdir. Nazir də olsa bilirik də bir gecədə gedəcəyəmizi. Parlamentdə oturanları tanımırıq Rus başları. Bular hamısı bir gecənin əməliyyatıdır. Biz hələ də şərait yaradırıq. Dedi ki, bir dün, ağıllı yaşamaq istəyirsənsə sənin növlətlərin var, çevrən var, onları yandırma. Biz bu şansı yaradırıq, onların birçüsü qamır. Bular yenə üstümüzə gəlir. Bir gün bütün qapılar bağlanacaq, hamısı gedəcək. Ondan sonra birdə görəcəksən, nə Ermənistan, nə Çölməramlı qüvvə. Bu qədər. Azərbaycan ordusunda bu gün hansısa bir rus, erməni düşünə bilərmi onun gücü var? <laughs> Yox. Altay Turan. Yaşır, yaşasın. Təbrizdən salamlar. Biz Doğru mu? Təbrizli idi. Biz də çıxdıq. <laughs> Tamamilə doğrudur. Biz də buradan Otaylı qardaşlarımızı salamlayırıq, bundan salam göndəririk. Biz deyiz soruşur ki, soruşuruq ki, yazılarkı Rusiya bölgədə müvəqqəti sülh planı var. Bu nə dərəcədə realdır? Müvəqqəti sülh planı nə vəqqəti deməkdir? Müvəqqəti sülh planı. Yəni bəhərlə Bəli, mən sizə, e, bizim tamaşaçılara da deyirəm. Bölgədə Azərbaycan və Türkiyənin planı keçərlidir. Hmm. Kim nə plançısazsa, o plan dağılacaq. Fəxrədin Əmirov yazır ki, candır və bəs deyil. Qasib qalların şahid olması düşməni savaşa dəvət edirsiniz. Niyə? Mən hesab edirəm məcənnə mən ə, düşmənin savaş istəyini ə, qarşısında dururam. Eyni zamanda ə, mən desəm, düşmənə desəm, gəlin savaşı, düşmən savaşan deyil ki. Mən desəm, gəlin dost olaq, yenə savaşda savaşacaq. Ə, onun məşərlə niyyətindən qaynaqlanır. Mən istəyirəm ki millətimiz öz gücünü bilsin. Öz qüdrətini bilsin, bilsin ki bu qüdrətin qarşısında duracaq nə rus qoşunu var, nə erməni, nə fars. Çünki e, rus böyük Rusiya dedikləri ordunun 70-i türkdür. Böyük İran dedikləri ordunun 70-i türkdür. Onu da səhnəlarımız gələndə gördünüz. Bir neçə gündən sonra ordu bozqurt daşmağa başladı. Əskərlər başladı işarətlər verməyə. <laughs> Ərüs ordusu da üstümüzə gəlsə bir də baxacınız içərisində tatarlar, yakutlar, sakallar, Quzaq Qafqaz xalqları, Ukraynalılar bozqırd şiarəsi göstərir Azərbaycan tərəfinə keçiblər. Hansı qüdrətdən danışırlar ki, bizim üstümüzə gəzsə? Onların gücü, Rusiyanın gücü bizim gücümüzdür bu gün. İranın gücü bizim gücümüzdür. Biz öz gücümüzü dəyərləndiririk. İstəyirik ki, soydaşlarımız da Özrənin Ne, tamarlarında xanqanın nə qədər güdrətli olduğunun fərqində olsunlar. Bir izləyicimiz e, yazır ki, Alyans adlı izləyici yazır ki, İlam Əliyev təkdir. E, e, qəribə Xanjanova yazır ki, rus 30 il çalışırdı ki, girsin, indi rahatlıqla Qarabağdan çıxmaz. Bir izləyicimiz də yazır ki, heç kim demirsiniz necə deyə bilərsiz canıbəbə ruslar Qarabağdan nə vaxt çıxacaq? Mən əslində bilirsiniz, Erməni də görüntüdür. Məkərli niyyətlərin gərsəylləşməsi üçün. Rus sülməramları da görüntüdür. Gerçək olan Azərbaycanın özüdür. Gerçək olan türk kimliyindir, türk iradəsidir. Eee, mən istəyirəm ki soydaşlarımız ilk öncə özlərinin kim olduğunu sualına cavab versinlər, sonra düşmən haqqında düş düşünsünlər. Biz öz kimliyimizi bilmədən düşmən haqqında e, biz qərar verə bilmərik. Biz kimliyimizi dərk etəndən sonra düşmənin hansı səviyyədə olduğunu, hansı məqamda mövqədə olduğunu gözəl görəcəyik. Ondan sonra münasibətlərimiz də dəqiqləşəcək, rahat yaşayacağıq, hansı e, səplərə aparacağıq onu da biləcəyik. Biz bunlardan danışırıq və eyni zamanda